Number One Production Tanıyın, Tanıdın Bizi adlı milli mükafatlandırma mərasimi keçirib. Toplantıda əvvəlcə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Daha sonra şəhidlərimizin ruhu bir dəqiqəlik sükutla yad edilib. Fiziki qüsurlu uşaqlara, yeniyetmələrə dəstək məqsədi ilə keçirilən mərasimdə millət vəkilləri, incəsənət xadimləri, xalq artistləri, əməkdar artistlər, şəhid anaları, media rəhbərləri və nümayəndələri iştirak ediblər. Mükafata layiq görülənlər arasında Dünya Müstəqil Teleradio Verilişləri şirkətinin baş direktoru Aybəniz Hacıyeva, Ala Doktor Klinikasının rəhbəri Əli Hüseynov, Dünya Televiziyasının efir direktoru, tanınmış aparıcı İbrahim Azəri, bu sabah verilişinin aparıcısı Xuraman Aydınqızı, həmçinin Xəbərlər Departamentinin baş redaktoru Cəmilə Nəsirqızı da olub. Tədbirin əsas məqsədi istedadı olan fiziki qüsurlu uşaqlara yaxından dəstək olmaq missiyası daşıyıb. Tanınmış müğənnilərin, sənətkarların, muğam ifaçılarının uşaqlara dəstəyi, onlarla bərabər ifaları toplantı iştirakçılarında həm kövrək, həm də sevincli anlar yaşadıb. Natiqlər çıxış edərək qeyd ediblər ki, bu kimi tədbirlərin keçirilməsi doğrudan da alqışa layiq aldır və onlar qeyd edib ki, biz həm də belə layihələrə dəstək olaraq bundan sonra da sizinlə bərabərik. Mükafatlar təqdim olunub, rəqslər edilib və xoş arzular səsləndirilib. Bu möhtəşəm toplantı maraqlı anlarla yadda qalıb.